ki zərarın harasından qayıtsan cardı və bu fərmanda zəfər gününün vaxtının dəyişdirilməsi düzgün oldu. 10 noyabrı zəfər günü kimi təyin etmək səhv idi. Onun heç bir bərayəti yox idi. Azərbaycan cəmiyyəti biz bu müsahibəni deməli çəkənə qədər artıq Azərbaycan cəmiyyətində xeyli sayda insan sosial şəbəkə fəalları öz münasibətini bildirmişlər tənqid idi münasibət və bu başa düşüləndir. 10 noyabrda nə baş verib? 10 noyabrda üçtərəfli bəyanat qəbul olunub. O bəyanatla nə olub? Atəşkəs əldə olunub və Rusiyanın ordusu 28 ildən sonra yenidən Azərbaycanə qayıdıb. Dünyada elə bir dövlət yoxdur ki, atəşkəs gününü, müvəqqəti atəşkəs gününü bayram eləsin. Dünyada elə bir başqa dövlət də yoxdur ki, başqa bir ölkənin ordusunun ərazisinə girdiyi gündə bayram eləsin. Ona görə də bu çox yanlış idi. Mən niyə bunu indi deyirəm? Axı bu yanlış düzəlib. Ona görə ki, əlbəttə o fərman veriləndə yaxşı hər tərəfli ölçülüb piçilməmişdi və böyük Atatürkün ölüm günü olduğu da nəzərə alınmamışdı və indi bu fərmanda düzəliş ediləndə də onunla əlaqələndirilib bu. Bu əlbəttə arqumentdir, ciddi arqumentdir. Xüsusən də indi bu Qaraqabax savaşındakı biz Türkiyə ilə gerçəkdən də bir millət, iki dövlət olaraq fəaliyyət göstərdik və bu zəfərin əldə olunmasında Türkiyənin də böyük rolu var. Ola bilməzdi ki, həmin bu bir millət dediyimizin bir hissəsində 80 milyonu matəm elan eləsin, 10 milyonu da zəfər günü elan eləsin. Təbii bu ciddi arqumentdir və bunu uyğunlaşdırmaq lazımdır. Amma tək bu arqumentlə yox. Tək bu arqumentlə yox. Bilirsiniz Zəfər gününü Azərbaycan təqvimininə Azərbaycanın əsgər və zabitləri qanları ilə, canları ilə yazıblar. Ona fərman sərən can qanun lazım deyil. Azərbaycan əsgər və zabitləri xüsusilə Şuşanı azad eləməklə o zəfəri bizə yaşadıblar. Azərbaycan ordusu, əsgər və zabitləri, o igidlər təqvimdə bir bayrama haqq edirmi? Şübhəsiz haqq edir. Və onu özləri qanları ilə yazıblar o bayramı artıq Azərbaycanın təqviminə. Mən sizi əmin edirəm ki, hətta bu səbirdən düzəlməmiş olsaydı belə 8 noyabr onsuz da xalq şanın azad edildiyi günün bayram eləyəcəydi. 10 noyabr isə alınmayacaqdı bayram kimi. Bayramlar xalqi birləşdirən olmalıdı, ayran yox. Çox yaxşı haldı ki indi artıq o məsələ arxada qalıb. Və 8 Nöhöyə bırdar. Şanın azad edildiyi gün biz hamımız millətcə ürəkdən sevinə biləcəyik. Elə Azərbaycan da Türkiyə də hamımız bu zəfəri ürəkdən qeyd eləyə biləcəyik. Əskər və zabitlərimiz də bunu haqq edir. Amma eyni zamanda biz bilməliyik, bundan əvvəlki sualda bu barədə danışmışdım, burada da yeri gəlib vurğulamaq istəyirəm. Çünki məndə məlumat var ki, əvvəlcə ümumiyyətlə qələbə günündən söhbət gedirdi. Bu da yaxşı hal oldu ki, onu başa düşdülər ki, hələlik o tam və qəti qələbəmiz yoxdur çox təəssüf ki. Amma olacaq o. Narahat olmaq lazım deyil. Bu gün bizim onanımız hərbi zəfərdir. Və əlbəttə zəfərimiz bir deyil. Cəbrayılın, Füzurinin, Zəngilənin, Qubadlının, Hadrutun, Talışın, Suqovşanın bütün o 300-ə qədər yaşayış məntəqəsinin hər birinin azad edilməsi zəfərdir. Amma onların ən böyüyü Şuşa olduğuna görə Cəmiyyətdə bir konsensus var ki, bütün o zəfərlər hamısı toplansın və bizə o zəfəri yaşadan ordumuzun şərəfinə bu bir ordu bayramı kimi olacaq. Bundan sonra yer gelmişən Türkiyədə də var zəfər günü. Bizim də zəfər günümüz Şuşanın azad edildiyi gün olacaq. Amma bilməli yözümüz üçün millətcə ona hazırlaşmalıyıq ki, biz təqvimimizə bir də qələbə günü yazmalıyıq. Nə zaman olacaq o qələbə günü? və mütləq edirəm ki, onun sonunda biz bir daha savaşa, bir üçüncü Qarabağ savaşı da olsun. Yox, şükürlər olsun ki, şans var ki, üçüncü Qarabağ savaşı olmadan da müəyyən siyasi yollarla yerə gəldikcə o barədə biz danışacağıq. Biz doğrudan da həmin ərazimizdə, həmin Xankəndində, Xocald və bütün başqa dağlıq Qarabağ ərazisində öz bayrağımızı qaldıra bilək. Azərbaycan qanunları ora şamil olunsun. Azərbaycan öz sərhədlərinə nəzarəti tam öz əlinə alsın. Bəli. O zaman ki Azərbaycan sərhədlərinə tam nəzarəti öz əlinə götürəcək. O zaman ki Dağlıq Qarabağın bütün ərazisində Azərbaycan qanunları tətbiq olunacaq. Onla orada yaşayan insanların özünü idarəsi olmaqla bərabər, amma Azərbaycan bayrağı da onun bütün yaşayış məntəqələrində dalğalanacaq və bizim bu qələbəmizi əks tərəfdə etiraf eləyəcək, imzalayacaq bir sülh sazişi ilə, baxın, heç bir müharibə sülh sazişi imzalanmayana qədər bitmiş sayılmaz. Həmin orada yaşayan insanlar da, Ermənistan da razlaşacaq bu gerçəkliklə, o zaman deməli biz deyəcəyik ki, bəli, bu artıq bizim 30 illik davam eləmiş deməli bir mübarizədə, bir müharibədə aldı elədiyimiz qələbədir və bizim təqvimimizə inşallah bir gün qələbə günü də düşəcək